Bizim burada şeflərin biri deyir, bu qəzanı gələnlər qeynaniyə bişirər. Sizin nəzəriniz? Əvvəldə toyuğun filəsinin yağını alıb, bu model boreş vurandan sonra duz artırırıq. Tavaya biraz çərənlə yağ töküb, yuxarı hərarətdə negini soğanı qoyurub, cirdəçan, qarç və axırda robbanar izafə eləyib, hərarət üstündən götürürük və filəni cürlədiyimiz məvadla doldururuq. Bollu yağ kamil qızışandan sonra filələrin bir tərəfini kamil yuxarı hərarətdə qızardarıq. Qalibə çərək, küncüt və zəfəran töküb, filələri düzüb biraz zəfəran artırırıq. Yeralmanı doğrayıb, kamil qurudub, duz və pudre qozlarını töküb, qalibin kənarından izafə elərik. Və axırda çətə elədiyimiz düyünü izafə eləyib, biraz toyuğu qızartdığımız yağdan artırıb dəmə qoyarıq. Mən Şef Əli İkram Təbrizin Gəvəz restoranından. Həmişəki nətər enerjili kommentlərinizi gözləyirəm.